Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusiyanın Tver vilayetinde qəzaya uğrayan təyyarədə Wagner özel hərbi şirkətinin təsisçisi Yevgeni Prigojin ve Wagner'in komandiri Dmitri Utkin'in ölmesinin ardından Rusiyanın prezidenti Vladimir Putin'in illər öncə verdiyi açıqlama yenidən gündəmə gəlib. Baku Vez xəbər verir ki, Putin özü haqda verilən sualları cavablandırarkən bağışlamayacağım tək şey xəyanətdir sözlərini deyib. Son aylarda Moskva administrasiyasına karşı ayağa qalxan Rus muzlu qruplaşması Wagner'in lideri Prigojini daşıyan təyyarənin qazaya uğramasının bütün dünyada əks-səda doğurub. Hazırda həm sosial şəbəkələrdə həm də mətbuatda təyyarənin Rusiya hava hücumundan müdafiə sistemləri tərəfindən vurulduğu iddiası dolaşır. Putin'in illər öncəki açıqlaması isə insanların bu düşüncələrini daha da qüvvətləndirir.